Ya görünməz qəza dediyimiz bədbəxtliklər, ya da alovun yaşatdığı müsibətlər. Bu hadisələrin səbəbləri müxtəlif olsa da, nəticəsi bir olur. Şəkidə az yaşlı Tovuzda isə oğurluğa gedən şəxs yanıq xəsarətlər alıb, təsəvvür edirsiniz. Bəli, oğurluğa cəhd edənin ummadığı daş öz başını yarıb. Şəkinin Şin kəndində fərdi yaşayış evində yanğın olub. Hadisə Əmrullah Kazımova məxsus ümumi sahəsi 180 kvadrat metr olan bir mərtəbəli 3 otaq və şüşəbənddən ibarət evdə meydana gəlib. Əraziyə dərhal Şəki yanğından mühafizə hissəsinin texnikaları və canlı qüvvəsi cəlb edilib. Yanğın nəticəsində 25 kvadrat metrlik bir otağın yanar konstruksiyaları, içərisindəki ev əşyaları ilə birlikdə və şüşəbəndin tavanı 24 kvadrat metrlik sahədə yanıb. Yanğın zamanı evdə olan 6 aylıq Özcan Kazımov üz nahiyəsindən yüngül yanıq xəsarət alıb. Onu dərhal Şəki Mərkəzi Rayon Xəstəxanasının uşaq cərrahiyyə şöbəsinə çatdırıblar. İlkin yardım göstərildikdən sonra azyaşlı ambulator müalicə üçün evə buraxılıb. Yanmış evin tavanı tökülüb kaleskada olan uşağın üzünə və yandırıb üzünü. Yanıq ümumi bədən sahəsinin 4%-nə qədərini təşkil edirdi və biz yanıq sahələrini sözsüz ki, xəstəyə ağır kəsici eləyib, yanıq sahələrini işləyib, lazım olan tibbi yardımı göstərdik və ondan sonra uşağın vəziyyəti, ailənin vəziyyətini nəzərə alaraq sahə, ümumi sahəsi kiçik olduğu üçün biz onu ambulator müalicəyə buraxdıq. Tovuzda da yerli sakin yanıq xəsarətləri alıb. Rayonun yuxarı öysüzlü kənd sakini 28 yaşlı Emil Mehraliyev üz nahiyəsindən xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Onun vəziyyətinin orta ağır olduğu bildirilir. İlkin məlumatlara görə Mehraliyev oğurluq məqsədi ilə başqasının evinə daxil olub və bu zaman ev sahibi onun üzünə qaynar su atıb. Faktla bağlı Tovuz rayon polis şöbəsində araşdırma aparılır.